Prezident Administrasiyasının ləğv olunan İctimai-Siyasi Məsələlər Şöbəsinin sabit müdiri Əli Həsanovun ölkədən çıxışına stop qoyulub. Bu haqda yerli mətbuatda məlumatlar yayılıb. Keçmiş şöbə müdiri bir neçə gün öncə Qətərdə keçirilən futbol üzrə dünya çempionatını izləmək üçün Dohaya səfər etmək istəyib, lakin havalimanında Əli Həsanovun uçuşuna icazə verilməyib. Ehtimala görə Əli Həsanov Qətərdən Dubaya getməyi və Azərbaycana geri qayıtmamağı planlaşdırıbmış. Qeyd edək ki, Əli Həsanovun övladları ölkə xaricində biznes fəaliyyəti ilə məşğuldur. Hazırda Əli Həsanovun oğlu ABŞ-da, qızı isə Dubayda yaşayır.